Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, bugünkü videoda biz məhkumluq barədə arayışın verilməsi haqqında danışacağıq. Həmin arayışı almaq üçün siz asan xidmətə müraciət edə bilərsiniz. Asan növbə üzrə nümunəni göstərəcəm sizə. Bunun üçün sadəcə olaraq daxil olmaq lazımdır sayta. Əlbəttə ki, həmişə olduğu kimi videonun altında mən mütləq şəkildə linki qeyd eləyəcəm. Odur ki, daxil olursunuz və deməli məhkumluq barədə arayışın verilməsi bölümünə keçid alırsınız. Burada hər bir fiziki şəxs əslində bu barədə bu məlumatı əldə edə bilər. Ondan başqa da hansı sənədlər lazımdır? Burada ərizə lazım olacaqdır, şəxsiyyətinizi təsdiq edən sənəd lazım olacaqdır, etibarnamə lazım olacaq və ərizədə qeyd olunacaqdır ki, müəyyən bir məlumatlar qeyd olunur əlbəttə ki də, yəni soyad, ad, ata adı və s. Rüsumsuzdur, ödənişsizdir, müddəti isə deməli dərhal verilir və şəxsi məhkumu olduqda və bununla bağlı əlavə araşdırma zərurət yaransa əlavə bir gün ola bilər. Burada məlumat qeyd olunur və bu cür. İstənilən deməli asanda təqdim olunur, deməli burada qeyd olunur, yəni məlumat olur. Növbəti düyməsini seçirik. Növbəti düyməsini seçəndən sonra isə deməli sənəd qəbulu kimi bölümünü seçə bilərik və təyin edə bilərik vaxtı və vaxtı təyin edəndən sonra artıq yaxınlaşıb həmin sənədi əldə edə bilərik. Qısaca olaraq bu qədər. Söylədiyim kimi biz kanalda çalışacağıq ümumiyyətlə hər hansı bir xidmətləri, yəni məhz asanda olan xidmətləri də sizə məlumat verək ki, hansı sənədlər lazımdır, necə təqdim olunur ki, siz də asanlıqla onlara baxa biləsiniz və saytda da oxuya bilərsiniz eyni zamanda. Amma çalışırıq ki, siz ondan, əgər mən misal üçün özüm istifadə edəndə çalışıram ki, sizə də deyim ki, bu cür istifadə olunur. Ondur ki, ümid edirəm ki, məlumat üçün çox faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyimi diləyirəm.